Gənclər və İdman Nazirliyinin maliyyə dəstəyi Azərbaycan İntellektual Klublar Asosiasiyasının təşkilatçılığı ilə nə harda, nə zaman intellektual oyunu üzrə 17-ci dünya çempionatı başlayıb. Bu dəfəki çempionat rekord sayda komandaların yer alması ilə fərqlənir. Bugün başlayan intellektual yarışda Gənclər və İdman Naziri Azad Rəhimov, Vergilər Naziri Mikayıl Cabbarov və digər rəsmilər iştirak ediblər. Sayca 17-ci olan bu çempionatın ölkəmizdə keçirilməsi qərarı 2018-ci il oktyabrın 20-sində Azərbaycan İntellektual Klublar Asosiasiyasının müraciəti əsasında nə, haradan, nə zaman Beynəlxalq Klublar Asosiasiyası tərəfindən qəbul edilib. Gürürverici faktordan ibarətdir ki, bu oyun üzrə, nə vaxt harada oyun üzrə dünya çempionatlarının tarixi məhz bizim ölkəmizdə, Azərbaycanda başlayıbdır. Cənab Prezidentin şəxsi təşəbbüsü və dəstəyi ilə Bakıda və Azərbaycanda və ölkəmizin bölgələrində kifayət qədər popülarlığa malik olan bir hərəkətdir, istər breyring, istər nə vaxt harada. Düşünürəm ki, bu bir mənalı şəkildə 21-ci əsrin tələb etdiyi, yəni zəkalı, müasir düşüncəyə malik bir çox faktorları, eyni zamanda qeyri-müəyyənlik şəraitində qərar vermə qabiliyyəti kimi keyfiyyət və kompetensiyalarına inkişaf etdirən bir yarışdır. İntellektual oyunlar, intellektual inkişaf gənclərimizin sağlam asta vaxtını təşkil edən ən əsas istiqamətlərdən biridir və eyni zamanda da öz-özlüyündə də ümumiyyətlə intellektual oyun olaraq gənclərimizin dünya görüşünün artırılmasına, intellektual beyni, zehni inkişafına müsbət təsir edir və yenə də yəni beynəlxalq tədbir olduğu üçün düşünürəm ki, bir daha biz dünyaya Azərbaycanımızı nümayiş etdiririk. İntellektual yarışa Azərbaycan 11 komanda ilə qatılıb. İldən ilə bu yarışın coğrafiyası genişlənir. Bugünkü çempionatda ümumilikdə 29 ölkədən 75 komanda iştirak edir. Çox ölkələr çempion olublar. Azərbaycan, Özbəkistan, Rusiya dünya çempionatını qazanıb. Mən istərdim ki, fərqli ölkələrdən olan komandalar qalib olsun. Lakin bu yarışma elədi ki, biz ancaq favorit komandaları final öncəsi biləcəyik. O da ki, sabah olacaq. Onu da deyim ki, güclü bildiyimiz komandalar finala yüksəlməyə də bilər. Ona görə də indidən qalibin kim olduğunu söyləmək çox çətindir. Ən güclü rəqib kim? Suallar. Biz həmişə komandalarla baxmırıq, biz sualların qarşısına oynayırıq və nəticəsi xırda bilinir. Ölkə olaraq ən güclü kim? O da ön göstərəcək. Çempionat sentyabrın 8-də başa çatacaq. Yarışda ilk 3 yerin qaliblərinə diplom, medal və hədiyələr təqdim olunacaq. Rüfət Nadirli, Xanlar Mehdiyev, Səfər Nəzirov, İTV Xəbər.